Bu necə talihdir, bu necə qismət. Nə məğrur ata var, nə ürkək ana. Tabutun qalmışdı tənha, kimsəsiz. Qonşular doğmalıq etdilər sana. Bir qardaşın yoxdur daha. Bu elin sən qardaşısan, Səbuhi. Qara qələm yazır sənə. Sən şairin adaşısan, Səbuhi. Biz rahat yaşayaq, biz rahat yataq. Vətən keşiyində duran şəhidim. Bu məzar cavan cana yaraşmır axı. Səsimə haray ver, oyan şəhidim. Səsimə haray ver, oyan şəhidim.